Salam dəyərli izləyicilər, bugün də sizlərə belə bir maraqlı sual izah etmək istəyirəm. Əslində, rahat sualdır. Yəni, bir sual yazmadan öncə düstur xatırlatmaq istəyirəm. A kvadrat çıxılsın, B kvadrat nəyə bərabərdir? Bir dəfə A minus B-yə, bir dəfə A plus B-yə bərabərdir. O zaman bunu da kök altında. Bir dəfə yazaram 29 çıxılsın 13, bir dəfə yazaram 29 üstə gəlsin 13 kimi göstərirəm. Bərabərdir kök altında. 29-dan 13 çıxan da qaldı. Bir başa yazıq istəyirsilə. 29-dan çıxırıq. 13 qalır. 16 vurulsun. Toplayanda da 42. 16-dan ne çıxır? 4 çıxır. 4 kök altında 42. 18-42-ni parçalasa da kök çıxır. Belə bu vəziyyətdə qala bilər.